Salam, hörmətli və dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində, Masazır qəsəbəsində prospekt yola yaxın, əla bir ərazidə gözəl bir həyət evini təqdim edirəm. Hörmətli izləyicilərimiz, qeyd etmək istəyirəm ki, bax gördüyünüz bu gözəl ev Masazırda prospekt yoldan 200 metr əralıqda yerləşir. Bax bu formada xarici görünüşü var. Gözəl və səliqəli təmirə maik bir əkdividir. Həyət yanı sahəsinə 2 maşın tam sərbəst şəkildə daxil ola bilər. Əgər 6 otaqdan ibarətdir, qiyməti də sərfəli bir qiymətdir. Bax gördüyünüz kimi burada belə bir biletqəsi var. Həqiqətə yığılıb burada manqal da qurmaq olar və yaxud digər istirahət məqsədi üçün istifadə etmək olar. Evin gördüyünüz kimi xarici görünüşü bu formadadır. Tikinti tam yüksək keyfiyyətlə aparılıb. Xarici görünüşünə bax bu kabantik daşlar vurulub yanına, arxasına keçmək mümkündür. Evin mərtəbələr arası monolit betondur. 6 otaqdan ibarətdir, həmdə izləyəcəyəmiz. Evin xarici görünüşünü mən sizə təkrar olaraq yenə də göstərim. Bax gördüyünüz kimi bu formada xarici görünüşü var. Çox gözəl bir görünüşə malik bir evdir. Yerdən 7 daş kürsüdədir. Həyətinə bax görürsünüz kimi səri qayış şəkildə təmir vurulub. Son təmir ay tamamlanma işləri qalib və daha çox vaxt itirmədən Evnesə də həqiqətən təəccübləndirirəm. Bax gördüyünüz kimi giriş qapısı da keyfiyyətli qapıdır. Bax bu formada gözəl giriş qapısı var. Daxil oluruq evin içinə. Bax bu formada ikinci mərtəbəyə qalxan plekanlardır. Döşəməsi isti poldur. Döşəmə isti poldur. Deməli burdan dəhlizə sol tərəfdə Burada bir gözəl, geniş qonaq otağı var. Hörmətli izləyicilərimiz, videomuuzu izləyərkən kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, satışa çıxan ilk yeni evlərlə birinci olaraq siz tanış olasınız. Deməli, evin qonaq otağının kvadrat metrini sizin qeyd etdim. Təxminən 28-27 kvadrat metr təşkil edir. Qonaq otağının ölçüsü, bax gördüyünüz kimi, qapıları da gözəl qapılar qoyulub və ardınca olaraq sizə bax bu gözəl evin mətbəxini göstərəcəm park yeri bir mətbəxidir. Mətbəxinin döşəməsi isti poldur. Yəni çox geniş bir mətbəxə malik bir həyət evidir. Mətbəxinin arxa tərəfində də bax burda boş bir sahəsi var. Bax burda manqal qurup istifadə etmək olar. Deməli evin digər otaqlarına səhifə tanış edə. Ümumilikdə 6 otaqdan ibarətdir hörmətli izləyicilərimiz bu ev. Bax burda birinci mərtəbədə yenə də bir yataq otağıdır. Gördüyünüz kimi, bir ev yataq otağı var. Bax, burada birinci mərtəbədə sanuzey, sanitari qovşağıdır. Pəkanlar monolit betondandır, mərmər daşları ilə üzəri işlənilib. Qalxıcı devin əsas, yəni üst istəsinə. Bax, gözəl pəkanlar mərmər ilə işlənilib, yanların məcərləri qoyulacaq. Bax, burada ikinci mərtəbədə birinci Yataq otağıdır. Yəni burada divar kağızları hələ ki qalıb, tamamlanma istəyirə gedir. Bax, burada da belə bir növbəti yataq otağıdır. Görürüz ki, belə bir yataq otağı var. Bu yataq otağının ölçüsü də genişdir. Qeyd etdim ki, evdə son təmirə aid 10 gün, 15 gün maksimal Ştegah. Bax burada da növbəti yataq otağıdır. Məhz izləyəcəyimiz geniş yataq otağıdır. Evin dörd bir tərəfi işıqlıdır. Dörd bir tərəfindən günəş işığı düşür. Bax burada növbəti yataq otağıdır. Yenə də gördüyünüz kimi kə bu e, sanitariya qovşağının qapısı bağlıdır. Sizə göstərə bilmirəm. Yəni üst e, mərtəbədə altdakı mərtəbə kvadratmetrdə olan bir sanitariya qovşağıdır. Hörmətli izləyicilərimiz, bu evin qiymətini sizə qeyd edək. 135.000 manata təklif olunur. Real alıcıya qiymətdə endirimdə olunacaq. Nağd çatılır, kreditə uyğun satılmır. Sənəd də tam qanuni cəhətdədir. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.